Yevlaqda çətənə bitkisinin kultivasiyası ilə məşğul olan şəxs saxlanılıb. Yevlaq rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri Xaşxaş 2021 şərti adlı kompleks əməliyyat axtarış və profilaktik tədbirlər nəticəsində kultivasiya yolu ilə yetişdirilmiş narkotik tərkibli bitkilər aşkar edilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan verilən məlumata görə daxil olmuş məlumat əsasında polis əməkdaşları tərəfindən həyata keçirilmiş əməliyyat axtarış tədbirləri nəticəsində narkotik tərkibli bitkilərin kultivasiyası ilə məşğul olmaqda şübhəli bilinən rayon sakini əvvəllər məhkum edilmiş Vüqar Mustafazadə saxlanılıb. Onun evinin həyətyanı sahəsinə baxış keçirilən zaman oradan aqrotexniki qaydada yetişdirilmiş hündürlüyü 12 sm-dən 230 sm-ədək olan 184 ədəd çətənə bitkisi aşkar edilərək götürülüb. Faktla bağlı Yevlaq rayon polis şöbəsində araşdırmalar davam etdirilir.